Azərbaycandır. Özünüzü təqdim edin. Həşim Mürsəlov, Laçın rayonu Uralazin kəndindən 713 nömrəli batalyonun döyüşçüsü 1992-ci ilin iyun, iyul, avqust, sentyabr aylarında ordumuzun Kəlbəcər istiqamətində Laçına daxil olmasında döyüşlərdə könüllü olaraq universitetdə qoydum, könüllü olaraq iştirak etmişəm. Və ermənilərlə qarşılaşdığımız hər hansı bir döyüşdə onların bizlə bizə müqavimət götürüb, davam göstərib, davam gətirdiklərini heç vaxtı müşahidə eləməmişəm. Özü də biz cavan uşaqlardıq, onlar da yəni meyitlərinə, yaralılarına nəsir götürdüklər bizə hiss edirdim və görürdüm ki, onlar 25 yaşdan yuxarı bizə qarşı döyüşürdülər. Yəni onlar yetkin adamlar idi, amma onlar bizim heç vaxtı qarşımıza dayana bilmirlər. Yəni Azərbaycan əsgərini Türkün qabağında onlar dayana bilmirlər. Onlar bizi çox doğru dürüst xarakterizə edirlər. İnsanı doğru dürüst tanıyan düşmənidir. Onlar bizi doğru tanıyırlar, biz Türkük. Birinci Qarabağ müharibəsində əhalinin məsələ ətrafında ermənə nifrəti, erməniyə nifrəti var idi. Yəni bizdə də onlar bizim işğal olmuş torpaqlarımıza, Xocalı faciəsi əhalidə bir ruh düşkünlüyü yaratmışdı, amma eyni zamanda bir qisasçılıq ruhu var idi, amma vahid komandanlıq məsələsində problemimiz var idi. Yəni ordu təmiz formalaşmamışdı, indiki kimi iqtisadi resurslarımız yox idi, belə deyək, bütün dünya əleyhimizə idi. Amma bu günləri artıq Cənab Prezidentin də Ali Başkomandanın da dediyi kimi situasiya yetişdi, xalq o mübarizəyə hazır vəziyyətə gəldi. Bugünkü 27-si sentyabr məsələsinin əvvəlində kökündə dayanır, sizə deyim ki, Mübariz İbrahimovun şəhidliyi dayanır. Mübariz İbrahimov sübut elədi ki, Azərbaycan xalqı heç vaxtı ermənilərin işğalı ilə barışmayacaq. Tək başına da olsa bu mübarizəni davam elətdirəcək. Bu elə bir situasiya yaratdı ki, artıq bir türklərin mehmetçikləri var, bizim də artıq mübarizlərimiz yaranmağa başladı. O məktəb belə deyək. Getdikcə formalaşmağa başladı. Nəhayət bu məsələ 2016-cı ilin aprel ayının əvvəlində ordumuzun rəşadətli hücumu ilə Ohanyan səddi deyilən səddi ordumuz 14 dəqiqə keçib. Ohanyan səddini 14 dəqiqə keçib. Artıq bu ermənilərdə ciddi şəkildə belə deyək, bir ruh düşkünlüyü yaratmaqla bərabər onlar düşünməyə vardırlar ki, nə etməli. Düzdür, situasiya indiki kimi olmadığı üçün biz orada onlarla belə deyək, hazırda da bütün xalqın da, rəhbərimizin də, Ali Başkomandanın da xatırlatdığı kimi müəyyən qüvvələrin təsirinə biz onlara atəşkəsə getdik. Və bu dövrdə onlar həmin ki, o səngərlər qurmuşlar, onlar daha bərkitməyə nail oldular və hesab edirdilər ki, artıq Azərbaycan ordusu bu səddi keçə bilməz. Hətta Paşinyan hakimiyyətə gələndən sonra dedi ki, biz artıq yeni konsepsiya qəbul eləmişik, yeni ərazilər, strategiyamızda hücumdur. Yəni artıq onlar müdafiə edən hücum strategiyasına keçdilər. Təbii ki, bunlar onların ritorikaları idi, onların öz, belə deyək, xalqa biraz özlərini şirin satmaq məsələsi idi. Amma nəhayət, iyul ayının 12-sində baş vermiş məsələlər, onlar bizim torpaqları yenə hücum elədilər, Qarabağa aid olmayan bir hissədən, Tovuzdan. Sonra onların avqust ayında tutulmuş əsirləri etiraf elədi ki, bizim ordumuz artıq Azərbaycana hücuma hazırlaşır. Nəhayət, sentyabrın o mübarək gün 27-ci günü yetişdi. Onlar bir də hücum eləmək fikrinə düşdülər və artıq atəşkəsi pozdular. Nəhayət, bizim ordumuz axırıncı addımı atdı, Cənab Ali Başkomandanın əmri ilə ordumuz artıq əks hücuma keçdi. Birinci Qarabağ döyüşlərinin iştirakçısı, Laçın rayonunun Haqnəzər kəndi, kəndimizin adını deyirəm, Laçınımızla, kəndimizlə, Azərbaycanımızla fəxr etdiyim üçün deyirəm.
Ağnazər kəndindən Əhməd Olazər, Səməd oğlu. Mən də birinci Qarabağ savaşları başlayan ilk günlərdən, ondan da qabaq, belə deyək, Azərbaycanın müstəqilliyi uğrunda gedən, burada Azərbaycanda gedən, Bakıda gedən savaşlarda iştirak eləmişəm müstəqillik üçün. Yəni Bakı Dövlət Universitetinin bu hamıya aydındır, hamının yadındadır. Bakı Dövlət Universitetinin fəaliyyəti, Azərbaycanın müstəqilliyi uğrunda gedən canfəşanlıqlar. Yəni hadisələrdə iştirak eləməklə bərabər 90-cı illərin axırında mən də könüllü olaraq Qarabağ Xalq Yardımı Komitəsi vardı Bayram Bayramov xətti ilə. O xətti ilə mən də qoşuldum Qarabağ döyüşlərinə. İlk döyüşüm Xocalı rayonunun, indiki Xocalı rayonunun, yəni keçmişdə o Meşəli kəndi Əsrən rayonuna baxırdı. İndi hal-hazırda Xocalı rayonuna baxır. Meşəli kəndində iştirak elədim. Düzdür, orada ermənilərin hücumun nəticəsində dinc əhaliyə, o vaxtlar bəlkə də hamının yadındadır, hücum oldu. Meşəldə dəqiq yadındadır, ya 32 ya 36 nəfər şəhidimiz oldu. Əsasən də itirdiklərimizdən qadınlar, yaşlılar, uşaqlar oldu o vaxt. O vaxtın bəri də elə birinci Qarabağ savaşında mənim rəyimdə hələ Laçın işğal olunmamışdan qabaq ikinci qüdrət yarandı ermənilərə qarşı. Sonradan elə oldu ki, 92-ci ilin may ayında Laçın rayonu işğal olunan vaxtı Laçın rayonunun müəyyən ziyalıları tərəfindən təşəbbüsü ilə könüllülər dəstəsi yaranırdı o vaxtı. Mən də eşitdim, qoşuldum, 713-də hər bir hissə yarandı, könüllülər batırdı onu. Universiteti valideynimdən heç bir xəbər olmayıb bu əməliyyatlarda harada iştirak eləmişəm. Xəbərsiz, məlumat vermədən mən də qoşuldum danışan qardaşlarımla bərabər 713 könüllülər dəstəsinə. Mən o döyüşə getməkdə, indi belə deyək də, hər an içində bir yanğısı olur, kinç qürəti olur. Mən kinç qürətimi götürüb getmişdim. Amma o vaxtı, indi belə deyək, birdən görürsən ki, hansısa jurnalistlərmi, hansısa ziyalılarmı, o adi vətəndaşlara demirəm, amma ziyalılarımızdan çox inciyirəm. Bugünkü müharibə ilə 92-ci ilin müharibəsini müqayisə edəndə bəzən görürsən ki, səhv bir istiqamətə yönləndirlər. Çünki o vaxtından bugünkü müharibə, o vaxtın müharibəsindən, bugünkü müharibə bir-birindən ayaqlaşmır. O vaxtki devirdə belə deyək də, devlətimiz təzə ayrılmışdı, müstəqilliyə təzə qədəm qoyurdu. Belə təsəvvür edir. Elə ki, bir evladı ailə qurur, evlənir. Evlədə heç bir cehiz deyək də, Azərbaycan ölünə cehiz deyək. Heç bir kömək olmadan, ev tikilmədən bir evladı ayırıb çıxardırsan, qırağa deyirsən, ged özün müstəqil yaşa. Bu evlat işləməlidir, bu evlat qazanmalıdır, ailəsini satmamalıdır, ondan sonra özünə baxmalıdır, ondan sonra evin tikməlidir, gəlib haradasa bir müstəqil ailə olmalıdır. Bizdə Qarabağ dövründə 92-ci illərdə, 90-cı illərdə belə bir, elə bizim Azərbaycanımız belə bir vəziyyətdəyir. Silahımız yoxudur, texnikamız yoxudur, lazımı qədər qidamız da yoxudur, geyimimiz də yoxudur, çətinliklərimiz çoxdur. Amma buna baxmayaraq biz döyüşürdük, həvəslə döyüşürdük, çünki bizdə ikinci qürət vardı. Bir istək vardı ki, gedək o bizimki o körpələrimizi Xocalıda, Əsgəranda, Kərcəhanda, ondan sonra Laçında, Şuşada, o bizim indi kişi deyək, gənclər deyək, eybi yox, bu döyüşdə döyüşür, müharibə bu təbəqə üçün də. Amma orada qadının, uşağın, yaşlının heç bir günahı yoxsa, dincə hələ orada qırılırsa, istərsəniz bütün Azərbaycan vətəndaşının içində bir kin kürət yaranır. Amma şükürlər olsun ki, bugün biz o dövrdəki müharibəni görmürük, bugün çox çox güclü ordumuz var, Ali Baş komandamız var, məndən başqa o qabaqı danışan qardaşlarımız dedik. Bugün yaxşı təlim keçmiş, bizim tam, necə deyim, püxtələşmiş bizim ordumuz var, texnikamız var, yetəri qədər lazım olandan da artıq silah-sursatlarımız da var. Döyüş taktikası, əsas burada bugünləri təlim keçmiş bizim döyüşçülərimiz var, ruh yüksəliyi olan döyüşçülərimiz var, gənclərimiz var. Biz 713-ün köhnə işçiləri bugün də Ali Baş komandana da müraciət edirik, hərbi çağırış məntəqələrinə də müraciət edirik. İndi təəssüflər olsun ki, bizi çağırmırlar, ehtiyac bilmirlər, bizə getməyəmizi rəva görmürlər. Amma yenə deyirəm, mən də deyirəm qardaşlarım kimi, bugün çağırsa, bugün də canla, başına icazə versə, devlət xətti ilə, devlət göstərişi ilə, prezidentimizin, Ali Baş komandamızın tavşırığına, göstərişinə uyğun hərəkət eləməyə canla, başına hazır.
Mən Verdiyev Bəhram Züloğlu, Laçın rayon Haqlıcər kəndi. Mənim ümumiyyətlə bugünkü Azərbaycanın başlattığı bu müharibə haqqında, Azərbaycan başlatmıyor əslində, ermənilərin bu istəyindən bağlı olub. Əslində qalanda Paşinyan Pişinyandı, Paşinyandı. Bu belə bir tələb qoymuşdu ki, Azərbaycan əgər torpaqlarını istəyirsə, qan töküb torpaq almışıq, qan töküb torpaq alsın. Mən Ali Baş Komandanımıza minnətdaram ki, bugünləri 26 il bizim gözlədiyimiz bu istəyi həyata keçirdir. Mən hətta bir qatı, nətər deyim, bir müharibə tərəfdarı olmuş bir insan kimi deyim ki, mən o qədər bunu sosial şəbəkələrdə özüm də çox paylaşmışam, istəmişəm ki, mən müharibə istəyirəm, mən istəyirəm ki, Müdafiə Nazirliyi tezliklə bu müharibəni başlasın, Ali Baş Komandan müharibəni başlasın. Zaman çox ötüb, amma olmurdu, bu müharibə baş tutmurdu. Ermənilər elə hat gündə televizor açırdıq, baxırdıq, ermənilər ateşkəsi pozdu, amma nəticədə elə biz onları susturub dayanırdıq. Amma bunun da bir həddi var idi ki, bugün şükürlər olsun, şükürlər olsun ki, bizim Ali Baş Komandanımız bu əmri verdi. Nəhayət ki, bu da bizim içimizdən gəldi. Biz ona nail olduq, istəyimizə nail olduq. Nəyi istəyirdik ona nail olduq. Ona görə mən həmişə sevinirəm. Bax, bu son bir ayda mənim sevincimin həddi hüdudu yoxdur. Mən keçmişdə 3 cəbhədə döyüşmüşəm. Birinci, belə deyim ki, döyüşlərdən əvvəl hələ, Laçın köçüb mayın 17-si, 92-ci il. Laçında hələ hamı köçüb gedəndən sonra mən gedib pasportumu girov qoyub, silah götürüb qalmışam öz kəndimdən, tərk eləməmişəm. Birincisi bundan başlayıb mənim həyatım, müharibə ilə bağlı. Sonradan ki, bu könüllər yarandı, Laçına gələndə mən həmin pasportumu girov qoyub aldığım silahla bu, həmin bu könüllü gəlmiş döyüşçülərə qoşulub Laçın uğrunda gedən mübarizədə döyüşmüşəm. Həmin bu qardaşlar ki, hansılar ki danışırlar, mən onlarla bir cəbhədə döyüşmüşəm yenidən, yəni Laçından ayrılmadan qoşulmuşam onlara. İkinci döyüşdüyüm bir cəbhə Kəlbəcər cəbhəsi olub. Orada da döyüşmüşəm, 93-də Laçından qutarandan sonra keçmişəm Kəlbəcər döyüşlərinə. Laçını tam, necə deyirlər, məğlub olmuşuq, belə deyim, çatışmamazlıq cəhətindən məğlub olmuşuq, silah sursatın olmamağından, ümumi bir komandanlığın olmamağına, nəsə səbəblər çox olub, təəssüflər olsun ki, yəni döyüşdən imtina eləməmişik biz köhnə döyüşçülər. Bizim sevincimiz ona görədir ki, bu günləri bizim hər birimiz Ali Baş Komandanın atdığı bu addımı dəstəkləyirik və onun arxasındayıq və özümüz də həmçinin döyüşmək istəyirik. Kəlbəcər döyüşlərində 94-cü ildə olmuşam, 94 belə deyim, 93-ün dekabrından 94-ün yanvar-fevral ayında o qış əməliyyatı deyilən bir əməliyyatlarda iştirak eləmişəm. Orada da çox çətin günlər keçirmişəm. İtkilərimiz çox olub. Hətta deyim ki, orada bir o var, hər hansısa bir silahdan, sursatdan atılan qəlpələrdən yaralanıb ölənlər. Amma təəssüflər olsun ki, orada biz soyuqdan, acısızlıqdan, belə şeylərdən biz çox insanlarımızı, çox döyüş yoldaşlarımızı, qan qardaşlarımızı itirmişik. Ondan keçdim, 94-cü ilin gəlmişəm fevral ayında, mart ayında getmişəm Füzuli cəbhəsinə. Yəni, mənim döyüş yolum ümumiyyətlə Qarabağın demək olar ki, hər tərəfində olur. 4 ay Füzuli cəbhəsində, Horadiz deyilən ərazidə, Haramın düzündə olmuşam. Orada da döyüşdə 4 ay erməniyə qarşı döyüşmüşəm. Təəssüf ki, o dövrdə heç bir nəticə verməyib və müharibə dayanıb. Amma bugünkü gün yenə deyirəm, 94-cü ildən indiyə qədər, atəşkəs dövründən indiyə qədər mənim ən böyük arzum bugünkü günüdür, ona da mən nail oldum. Allah prezidentimizə dəyməsin, Allah ona can sağlığı versin. İnşallah yaxın bir günlərdə biz qələbəni bir xalq olaraq, bir millət olaraq özümüzü sübut eləmiş kimi qeyd edəcəyik və mən üzr istəyirəm, bir şey də ifadə edeyim ki, mən Rusiyada, nə bilim, başqa dövlətlərdə olmuşam, bizə qarşı başqa millətlərin içində olan bir nifrət var idi. Nədənsə ki, bir uduzmuş bir xalq kimi baxırdılar bizə. Mən elə bilirəm ki,
bu nifrətə son qoyulacaq. İndən belə, bundan belə başqa millətlər, başqa xalqlar bizə bir qəhrəman millət kimi baxacaqlar.